Size elə bir insandan danışacağım ki, o fenomenidir. Təkcə adi vətəndaşlar deyil, tədqiqatçılar, elm adamları belə artıq bu faktı təsdiqləyiblər. Bu insanlar dininə mövhumatdan uzaq olsalar da Mir Mövsüm Ağa adı çəkilən kimi o fərqlidir, o digərlərinə bənzəməz deyirlər. Bəs nə idi Mir Mövsüm Ağanın fərqi? Niyə onun ölümü 1950-ci ildə ümumxalq kədərinə yüz minlərin iştirak etdiyi izdihama səbəb olmuşdu? Axı bu fiziki qüsuru olan özü də sağlam olmayan bir insan başqalarına necə yardım edə bilirdi? Nə idi bu nəhayətsiz sevginin səbəbi? Bunu bilmək istəyirsinizsə diqqətinizi bir yerə cəm edin başlayaq. Oxu24.com xəbər verir ki, Mir Mövsüm Ağa İçəri şəhərdə Firdovs 3 ünvanlı yaşıl qapılı kiçik həyətli evdə yaşayıb. İnanmıram elə bir Azərbaycanlı olsun ki, bu evi tanımasın, bura ayaq basmasın. Baxmayaraq ki, ağa artıq 60 ildir ki, həyatda yoxdur. Bir gün, bir saat, bir dəqiqə belə onun bu evi eyni zamanda Şüvəlandakı ziyarətgahı boş qalmır. İndi artıq özü gələnləri qarşılamır, heç kimin başını əlini çəkə bilmir. Amma insanlar bu gündə dəstə-dəstə bura axışaraq yenə də nicat tapacaqlarına, şəfa tapacaqlarına çox ümid bəsləyirlər. Mövsümovlar ailəsinin çoxları əsl İçəri şəhərli bilsələr də, əslində onlar İçəri şəhəri 19-cu əsrin sonlarında köçüblər. Məlum evdə sonradan tikilib. Bu ərazidə torpaq alması ilə bağlı ağanın atası Seyid Hüseyin Ağa Bakının general qubernatoruna məktub yazır və burada ev tikməyə rəsmi icazə istəyir. Kişi qardaşı Mir Kazım ağanın qızı və bugün İçəri şəhərdəki bu ocağın sahibi Göncə xanım isə ağanın anasının Xurşudbanu Natəvanla məktublaşdığını, onların bir-birlərinə şeir yazdığını bildirir. Böyük və dünyasını orta yaşlarında dəyişən qardaşı Seyid Hüseyin Ağa isə dinşünas alim filosof olub. Mir Mövsüm Ağa 1883-cü ildə Seyid Mir Talib ağanın evində dünyaya gəlib. Bəzən çoxları onu daha da müqəddəsləşdirmək üçün sümüksüz doğulduğunu iddia etsə də ailəsi bu haqda tamamilə başqa gerçəkləri söylüyor. Göncə xanım deyir ki, o normal uşaq kimi dünyaya gəlib. Anası Xədicə xanım bir həftədən sonra bələyə açır ki, uşağı çimizdirsin, görür ki, bələk qan içindədir. O vaxt həkim olmadığı üçün axund çağırırlar. O baxır deyir ki, Allaha pənah bu uşaq qalar ya qalmaz. Çoxlu qan itirdiyinə görə uşağın bir tərəfi iflic olur. Danışığı da qüsurlu olur. O sümüksüz deyildi, uşaq iflici olduğundan sümüyündə kalsium azlığı olub qamətini şax saxlaya bilmirdi, arıq bədənli idi. Çox da siqaret çəkərdi, onun çəkmələrini qonşuları Yahudi Mariyaş tikirdi. Bunlar olduqca yumşaq qara, uzun boğaz çəkmələr idi və parparıldayan bu çəkmələr həmişə ayağında olardı. O bu Yahudini çox istəyirdi. Düzdür, onlar bir-birinin dilini bilmirdi, amma bir-birlərinə böyük hörmətləri vardı. Ağanın özü də ətağa sözünü sevməzdi, biz də həmişə deyirik ki, ona belə müraciət etməyin. 40 yaşına qədər az da olsa gəzə bilib, otura bilib, sonra heç kalsium azlığından onu da edə bilməyib. O məşhur şəklinin rəssam tərəfindən çəkildiyini güman edirlər, amma yalandır, bunlar foto şəkildi. Bu yalan bizə lazım deyil. Mən 1954-cü ildə doğulmuşam, ağa 1950-ci ildə rəhmətə gedib. O şəklin ayaqüstü olan variantı da bizdə var. Bu şəkillər bizim evdən çıxıb. O tam şikəst deyildi, ağlı özündeydi. Danışanda başa düşmək olurdu, nə deyir? Hətta xoşu gəlməyən adam olanda hirslənərdi ki, mənə yaxın qoymayın. Qardaşları, bacıları xəbər verirdi ki, bu adam səndən pənah istəməyə gəlib, bir günah işlədib, ona kömək ol, onda sakitləşib, o adamı qəbul edər, əlini başına çəkərdi. Bəlkə çoxları bilmir, amma Mir Mövsüm Ağanın əslində 3 adı olub. Bunlar Seyid Əli Böyük Ağa və Mir Mövsüm Ağadır. Göncə xanımın dediyinə görə Mir Mövsüm Ağa babasının adıdır ki, ocaq onun adına bağlı olduğundan çox vaxt ağanı da bu cür adlandırardılar. Seyid Əli öz adıdır, evdə böyük olduğu üçün adı çəkilməyib ona Böyük Ağa deyiblər. Məsələn, mənim atam kiçik olduğu üçün balacağa deyiblər. Amma and içəndə tağa cəddi deyirlər. Bu andın bir vaxt çox böyük qüdrəti olub. Onlar ailədə 3 bacı, 3 qardaş olublar. Zeynəb xanım, Fatmanisə xanım, Səkinə Göncə xanım. Böyük qardaşı Seyid Hüseyin ağa Kərbalada dəfn olunub, özü Seyid Əli, ondan sonra kiçik qardaşı balacağa adlandırılan Göncə xanımın atası Mir Kazım ağadır ki, o da ağanın yanında dəfn olunub. Ağanın çox sevimli qardaşı nəvəsi Rüfət müəllim deyir ki, 1918-ci ilin erməni-müsəlman davası zamanı Hacı Zeynalabdin Tağıyev, ağa Musa Nağıyev, Murtuza Muxtarov mənim babamın evində yığışıblar ki, vəziyyət pisdir, sən bizim şəhərin ən ağır seyidi, sən səni qorumalıyıq. Və bu ailəyə paraxod verilir, onlar Ənzəliyə yola salınır. Amma bir il güclə qalırlar, sonra bir dəfəlik vətənə dönürlər. Bu nəslin axsaqqalı ağanın kiçik bacısı Zeynəb xanımın həyat yoldaşı olmuş o vaxtın Şeyxul İslamı olan Molla Ağa Əlizadə idi. Elmlər Akademiyasının vitse-prezidenti Akif Əlizadə onun oğludur. Daha doğrusu Mir Mövsüm ağanın bacısı oğludur. Mir Mövsüm ağaya inam daha çox müharibə vaxtı artdı. İnsanların inamının qırıldığı, gedənlərin bir daha geriyə dönmədiyi, acılıqdan xəstəliklərin artdığı bir vaxtda hamı ona ilahi varlıq kimi baxırdı. Ağanın nəfəsinin əsl nəticəsini görənlər bu gündə yaşayır ki, mən onlarla da görüşdüm. Vaxtilə onların qonşusu olmuş İzzət xanım Məmmədovanı tapdım. O dedi ki, 1947-ci il dekabrın 15-də anam xəstələndi, qulağı arxasında xərçəng tapdılar. Ağanın Çimnaz xanım adlı aşbazı vardı.
Kiçik olduğumdan mənə ürəyi ağrıdı. Biz içəri şəhərdə ağa ilə qonşu idi. Çimnaz xala mənə dedi ki, gəl səni bir gün içəri salım, ağanın əlini yu, apar ver suyunu, ana içsin, bəlkə köməyi oldu, elə də elədim. Anam buna görə düz bir il yaşaya bildi. Ağanın möcüzələrinin şahidlərindən biri olan Bəhram müəllimin də yaşı 80 ödüb. O günləri o belə xatırlayır. Bir tələbə yoldaşımla ağanın ziyarətinə gəldi. Ağa yaman xəstə idi və yaşlanmışdı. Oğlan ağanın ziyarətinə gələndə ondan qorxdu, cəd otaqdan çıxdı. Onun bu hərəkəti ağanın xoşuna gəlmədi. Mən isə gedib ətəyindən öpdüm. Bir neçə gün keçəndən sonra o oğlanın avtoqəzada həlak olduğunu eşitdim. Qardaşı nəvəsi Rüfət Mahmudov isə bildirir ki, Maliyyə Naziri ona vergi kəsmişdi. Hətta müharibə vaxtı ağa əskərlərə çox kömək edirdi. Onun adından bir tank da bağışlamışdılar ki, bu tank müharibədə ağanın adından vuruşsun. Vergi əməkdaşları da evin əşyalarını da yazmağa gəldilər, əşyaları qeydə alıb maşına doldurdular. Sürücülər dedi ki, biz bu maşını sürə bilmərik. Biz gecə gündüz övladımızı ona əmanət edirik, indi onun əşyalarını daşımarıq. Bakıda heç bir sürücü bu maşını sürməyə razı olmadı. Axırda məcbur olub əşyaları geri boşaltdılar. Ağanın əvvəl ateist olan daha sonra ağa sayəsində Dinəymana gələn tədqiqatçısı Georgi Zapretin deyir ki, Azərbaycanın kının keçmiş baş katibi Qasım İsmayılov iclasda ağadan danışır ki, biz cəhalətə qanad vermişik filan. Qasım İsmayılovun səsi iclasda qəfildən tutulur. Anlayır ki, iş nə yerdədir, bir təhər başa salır ki, məni ağanın yanına aparır. Bu vaxt bacısı Səkinə xanım ağaya bozbaş edirilmiş. Hadisəni ağaya danışanda o gülümsünür, bacısına nəsə deyir. Xanım deyir ki, ağa istəyir ki, siz bu bozbaşdan bir iki qaşıq yiyəsiniz. O da yer və yarım saatdan sonra səs açılır. Bunu mənə SR-nin xalq artisti Mikayıl Abdullayev öz şərəfi üzərinə and içib danışıb ki, danışdığı bu hekayəni gözləri ilə görüb yalan deyib. Jurnalist Bəhram İbrahimov isə deyir ki, yaşım 80-ə ötüb. Ağa cavanlığında mənim başımı çox sığallayıb, hələ indiyə qədər bir dəfə də olsun başım ağrımayıb, jurnalist olmuşam, başımın məhsulu yazdığım kitablar, məqalələrlə çörəyimi qazanmışam və bu günə qədər başımdan gələn məhsuldan cəza filan almamışam. İndiyədək o müqəddəs əli öz başımda hiss eləmişəm. Hər çətin işimdə də ağanın cəddini çağırıram. Müharibə vaxtı ölkədə heç kim qara çörək tapmayanda ağanın həyətində ağ təndir çörəyi yapılardı. Bütün içəri şəhər o zamanlar bu çörəklə dolanıb. Rejissor və ağanın yaxın qohumu olan Oqtay Mirqasımov deyir ki, bu insanı hətta dünyada tanıyırdılar. Mənim Rüfət qardaşım Rusiyada Nüvə Fizikası İnstitutunda çalışırdı. Oraya bir şərqşünas gəlib qapalı mühazirə oxuyurdu. O öz çıxışı zamanı seyidlər nəslinin kim olduğundan danışıb, heç bilmirdi ki, auditoriyada oturan mənim qardaşım da o nəsildəndir. Qardaşım tənəffüsdə yaxınlaşıb o nəslin nümayəndəsi olduğunu deyir. Alim təsdiq edir ki, Mir Mövsümzadə böyük ağanı tanıyır, o çox görkəmli insandır, bir alim kimi o bizə çox maraqlıdır. Oqtay müəllim bildirir ki, mənə bu elmi baxış xoşdur. Amma buna xurafat ofsunçuluq kimi yanaşma düz deyil, bu məsələni ucuzlaşdırır. Günçü xanım deyir ki, Amerikanın ex-səfiri Endersi bizim ailəni həmişə tədbirlərinə çağırırdı, qonaq edirdi. O dindar ailədən olduğunu demişdi. Bakıya gələndə biz onun ilk ziyarət etdiyi ailələrdənik. Ona ağanın şəklini verdi, öpüb bağrına bastı və gedənə qədər bu şəkil onun otağında qaldı. Bütün Amerika səfirləri bizdə olub. George Bush'un ikinci mavini də bizdə olub zənciydi. Dedi, ağa haqda eşitmişəm. Amerikada da ağanı yaxşı tanıyırlar. Yoldaşım ona dedi ki, sən ağadan mətləb istə görərsən olacaq, onda bir daha əmin olacaq, sanki bu necə möcüzəli ağadır. Biz bu sözü dedik və yadımızdan çıxdı. O getdi bir həftədən sonra bizə səfirlikdən zəng vurdular. Heç demə bura gələndə onun vacib sənədlərlə dolu olan çantası idi. Biz mətləb istə deyəndə o ürəyində tutub ki, Amerikaya gedənə qədər çamadanları tapılsın. Vaşinqtona çatanda ona zəng vurublar ki, çamadan tapılıb. O da zəng vurdu ki, ocağa təşəkkürümü bildirir. Mən bir daha inandım o ocağa. Mir Mövsüm ağaya daha çox bacısı Səkinə Göncə xanım qulluq edib. Bu xanım heç vaxt ailə qurmamışdı, ömrünün sonuna kimi də Bakirə qalıb qardaşına qulluq edib. O körpə ikən evlərinə bir axund gəlib deyib ki, bu nə gözəl qızdır, elə bir gül Göncəsidir. Adı Səkinə xanımdır sənəddə, amma el arasında ona bu sözdən sonra Göncə xanım deyiblər. Ağanın bütün yeməkçimə məsələlərini o baxıb, gigiyenasına isə iki kişi baxıb. Göncə xanım öləndə çox əzab çəkib. Ağanı evdən aparıblar ki, bilməsin bunu. Yay idi deyə ailə şübəlanda bağda olub. Rüfət müəllim deyir ki, onunla məni həyətə otuzdurmuşdular ki, biz eşitməyik. Arvadlar ahvayla ağlayanda bildi ki, Göncə xanım rəhmətə gedib. Ağa da ağlayıb başını qoydu çiynimə ki, qədəş bacımız rəhmətə getdi. Səkinə xanım rəhmətə gedəndən sonra Səlmə xanım adlı bir yad qadın gətirdilər o baxdı. 2 ildən sonra isə ağa özü dünyadan köçdü. Bu ölüm 1950-ci ildə Bakıda görünməmiş yas mərasiminə izdihama səbəb olmuşdu. Ağa çox sakit şəkildə rəhmətə gedib. 20 gün yorğan döşəkdə olub. Səhər tezdən ölüb, axşam şay içib, səhər oyanmayıb görüblər ki, buz kimidir rəhmətə gedib. Ölüm kağızında da yazıblar ki, ürək xəstəliyindən dünyasını dəyişib. Yaşlaşandan sonra xəstəliyi ürəyini tamam zəiflətmişdi.
67 yaşında dünyasını dəyişdi. Çox şiddətli soyuq olub həmin gün. Amma heç bir nəqliyyatsız filansız buz kimi havada bəlkə 100 mindən çox adam o vaxt Pavila zavodunun yanından içəri şəhərə qədər ağa ilə görüşmək üçün növbəyə düzülüb. Qonşuları olmuş İzzət xanım deyir ki, uşaqda olsaq bilirdik ki, o tabutdakı ölüdür, amma qorxmurduq, tabutun başına fırlanıb öpüb bayıra çıxırdı. Bütün rayonlardan gələnlər ehsan kimi düyüsünü, qoyununu kəsib gətirirdi. 40 pilləkəndən evlərinə qədər cəmat növbəyə dayanmışdı. Düyünün həliminin suyu üçün küçədə arx düzəltmişdilər. 40 gün cəmat bütün rayonlardan o evi ziyarətə gəldilər. Bütün Bakının kişilərinin çini növbə ilə bu tabuta deyib. 2 dəqiqədən bir adamlar dəyişirdi. İçəri şəhərdən şübhələnə qədər insanlar tabutu piyada çiyinlərində apardılar. Bir mövsüm ağa fikir versəniz Sərdabədə dəfn olunub. O kəslər Sərdabədə dəfn olunur ki, onlar torpağa əmanət olaraq veriliblər. Seyid olduğu üçün o Kərbalada dəfn olunmalıdır əslində. Buna görə də əmanət qəbirdədir. Amma ailəsinin bu məzarı dəyişdirmək düşüncəsi hələ ki yoxdur. Şübhələnədə dəfn olunmağının səbəbi isə ailə bağlarının burada yerləşməsi olub. Cəmaat Sovet vaxtı o məzarı ziyarət edə bilmirdi. Hətta məktəb işçilərini növbə ilə qəbrin üstə gözətçi qoyurdular ki, bir ziyalı müəllim gəlməsi ilə bağlı yazıb bu barədə yuxarılara məlumat versinlər. Bu gözətçilərdən biri də o vaxt Mərdəkanda məktəb direktoru olan Fərhad Zeynalov olmuşdu. Xüsusən məhərrəmlikdə adamlar qəbristanlığa axışırdı. İnanın ki, cəmaatın qabağını almaq olmurdu. Mən üzümü o yana çevirirdim ki, görməyim. Onları gəlməyin deyə bilmirdi. 1950-92-ci illərdə bu məzar baxımsız qalıb. 1992-ci ildə isə 3 şübhəlanlı Nizam Əliyev, Hacı Tahir və Hacı Şəmsi bir yerə yığışaraq köhnə yaşıl qəbri belə gözəl qəbir halına gətirmək üçün birləşirlər. Ailə də onlara rəsmi icazə verib. Ziyarətgahın bugünkü rəhbəri Hacı Nizamdır və o çox insanlara köməkdir. İçəri şəhərdəki evlərdə də insanlara yardım olunur. Bu möhtəşəm qəbri hətta Pierre Richard və Jean-Claude Van Damme kimi dünya ulduzları da ziyarət edib. Heydər Əliyevin də bu məzara xüsusi diqqəti olub. O sağlığında burada 4 dəfə olub. Son ziyarətində isə o hələ 1944-cü ildə sağ ikən problemi olduğu üçün ağanı ziyarət etdiyini bildirib və qeyd edib ki, o sistem qalsaydı inanmazdı ki, bu insanın məzarı dinin məbədi olacaq. Elə Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva da bu ziyarətgahda dəfələrlə olublar. Tədqiqatçı Georgi Zapletin bugün ziyarətgahda saxlanan bir mövsüm ağa xalçası ilə bağlı maraqlı bir əhvalat danışır. Xalçacı Kamil Əliyev yaşlanarkən son xalçasını anasına həsr edir. Bildirir ki, bu onun son xalçası olacaq və o daha heç nə hörməyəcək. Və bir gün yatıb yuxusunda qeybdən bir səs eşidi ki, yadındadır sən müharibəyə gedəndə Mir Mövsüm ağa sənin başına əl çəkdi. O qanqada yuvasında sənə heç nə olmadı, amma sən onu unutdun, bu illər ərzində bir dəfə də onun üçün xalça hörmədin. Kamil müəllim yuxudan titrəyərək oyanır. 1.200.000 düyünlüyü 20 rəngin qarışdırıldığı möhtəşəm bir xalça hörür. Və bu həqiqətən onun öz əli ilə hazırladığı son iş olur. Barmaqlarına çatanda Lətif müəllim vəfat edir, işi onun böyük oğlu Cavanşir və digər tələbələri bitirir. Həmin bu xalça indi ziyarətgahdadır. Xalçanı 2005-ci ildə Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva ziyarətgaha təhvil verib. Qeyd edim ki, yığılan yanələrin hesabına bu ziyarətgah ən müasir standartlar əsasında inşa olunub. Ziyarətgahda bütün gün fasiləsiz olaraq Quran oxunur. Burada Yasin oxudurma və digər dini xidmətlər pulsuzdur. Mir Mövsün ağanın məzarı yaşıl mərmərlə götürülüb. Üzərindəki məcər təmiz gümüşdəndir. Buru 75 kilo gümüş sərf olunub, qızılı hissələrsə qızıl suyuna çəkilib, buna da 4 kilo qızıl sərf olunub. Müxtəlif əllərin təmasına gigiyenik tədbir üçün bu qədər bahalı metal sərf olunub. Divarlardakı bütün şüşələr xrustaldır. Döşəmə qızdırıcılar vaitəsi ilə hissidilir. Ziyarətgahın sədri Hacı Nizam zəvvarların rahatlığını təmin etmək üçün hər bir şərait yaradıb. Qadın və kişilərin məzarı ayrı ziyarət etməsi üçün ziyarətgah 2 mərtəbəyə ayrılıb. Aşağı qadınlar, yuxarı kişilər üçün nəzərdə tutulub. Məzarın ətrafındakı güllər tamamilə təbiidir. Sutka ərzində qəbrin yanına qoyulan buxur ətir saçaraq gün ərzində ziyarətgahı xoş qoxuya bürüyür. İkinci mərtəbədə isə müasir standartlara cavab verən gözəl ornamentlərlə işlənmiş məscid inşa edilib. Burada istifadə olunan divar bəzəkləri çilçıraqlar Misirdən gətirilib. Mir Mövsüm ağa ziyarətgahının ən məşhur hissələrindən biri də qurbangahdır. Burada insanlar nəinki öz qurbanlarını təmiz halal şəkildə kəstirir, eyni zamanda paylayırlar. Uzaqdan gələn zəvvarlar üçün isə pulsuz yemək və yataq yerləri verilir. Ziyarətgah polis işçiləri tərəfindən qorunur. Qeyd edim ki, bura gələn nəzirlər təkcə təmir və işçilərin əmək haqqına sərf olunmur. Hacı Nizam Əliyev xüsusi olaraq ziyarətgaha müraciət edən əlsiz ayaqsızlara, imkansız şəxslərə yardım olunduğunu əlillərə, körlər cəmiyyətinə, mədəniyyət işçilərinə, sağlamlığını itirmiş şəxslərin xaricdə müalicə olunmasına, ümumiyyətlə hər kəsə maddi yardımlar edildiyini və hər bir müraciətin sənədləşdiyini bildirir. Burada müxtəlif ünvanlı, müxtəlif problemli insanların öz xətləri ilə yazılmış müraciətlərini görmək olar. Ziyarətgah ildə 12 min manat dövlət vergisi də ödəyir.
Eyni zamanda bütün dini bayramlarda mövlud günlərində ziyarətgahda böyük ehsan süfrələri verilir. Bu yaxınlarda isə Hacı Nizam Pulsuz Qan Bankı kimi möhtəşəm bir layihənin üzərində işləyir ki, bu da olduqca savab əməldir. Qeyd edim ki, bu araşdırma 17 noyabr bir mövsüm ağanın ölümünün 64-cü il dönümü münasibəti ilə yazılıb. Hərə bir ümid, bir istəklə bu ocağa üz tutur. Biz yazımızla cəhalətə qanad vermək fikrində deyilik. Məqsədimiz onu sevən milyonları ağa ilə daha yaxından tanış etmək idi. Hər şeyin doğrusunu və kamilini isə yalnız Allah bilir.